Maide suresinin 1. ayetinde Allah Teala buyurur: Ya eyyühellezine amenu ufu bil uqud. Ey Allah'a inanan insanlar, Allah'a iman gətirənlər, əhdilərinizə vəfa edin, əhdilərinizə sadiq olun deyə söylüyor. Bu ayət-i şərifədən açıq-aşkar göstərilir ki, əhdə vəfa imanın bir göstəricisidir. Amma mövzuya dərindən biz baxmış olsaq, əhdə vəfa məsələsi təkcə inanc məsələsi deyil. İnsanın insanlığı, vicdanı normal olduqda, yerində olduqda, o verdiyi sözü tutmalı, onun inancına sözünü tutmağın heç bir əlaqəsi, adiyyəti, dəlaləti yox. Amma imanla bu məsələ biraz da güclənər, biraz da möhkəmlənər. Biz bilirik ki, bu dünya bir imtahan yeridir. Bu imtahan dil ilə yox, insanın sözünə sədaqəti ilə ölçülür. Yəni, insan dilində çox söz deyə bilər, çox söz danışa bilər. Amma bu danışdığı sözün və dediyi sözlərin əməldə təsdiqi çox önəmlidir. Bir gün möminlərin əmiri, Əmirül Müminin Əli ibn Əbi Talib əleyhissalamdan iman nədir deyə soruşanda, Həzrət buyurdu: Əl-imanu iqrarun bil-lisan və təsdiqun bil-qəlb və ərkanun bil-aməl. İman birinci mərhələsi dildə onu etiraf eləmək, qəlbən onu təsdiqləmək, əməldəsə onu göstərmək. Ola bilər bəzisi dildə desin, amma qəlb dili neynəməsin? Təsdiqləməsin. Bizdən uzaq, o münafiqin əlamətindədir də. Deyir, səndən yoxdur, gözəl insansan, yaxşı oğlansan, yaxşı dostsan, qardaşsan. Amma görürsən ki, qıraqda elə, dalda da eşidirsən ki, deyir, heç ondan xoşum gəlmir. Məsələn, belə elədi, belə danışdı. Amma qarşılaşanda elə bağırına basır ki, heç doğma ata balasını elə bağırına basmır. Qardaş qardaşına heç elə salamlaşmır, görüşmür. Odur ki, bəzən dilin dediyini qəlb təsdiqləmir. Birinci mərhələ budur ki, dil deyə, qəlb dil dediyini təsdiqləyə və bu təsdiqsə əməldə özün göstərə və o fədakarlığı görəsən. Məsələn, deyirsən, Allaha canım qurban, malım qurban, dildə də deyirsən, ola bilər qəlbdə təsdiqləsin. Amma əmələ gələndə deyir, biraz işlə əlaqədar çatdıra bilmirəm, inşallah qılaram. 50 ildir inşallah deyir, elə bir yerə bir maşallah günə çıxmayıb ki, deyəsən maşallah, bu da başladı.